Bərdə heyvan bazarında satıcılar deyirlər ki, əvvəllər diri çəkili dana 1000 manata satılırdısa, hazırda bu rəqəm 900-950 manata düşüb. Heyvan qabağa baxanda indi çox ucuz. Qabaq elə 9 manata verdiyimiz, əti 9 manata verdiyimiz heyvanı iri baş, indi 8 manata, 7 manata veririk. Xırda heyvanda da elə bir 200 manata, 250 manata verdiyimiz quzuları indi veririk 180 manata, 170 manata. Malat 11 manat idi, 12 manatda da var idi, indi o 10 manatdadır. Kilo satış. Optavı 7 manata, 7.50-yə, 8 alırlar. Amma qabaq 9 manata, 9.50-yə verir. Elə olur ki, 10 manata verir. Ucuzlaşma xırda buynuzlu heyvanların qiymətinə də təsir edib. Satıcılar ucuzlaşmanın səbəbini koronavirus pandemiyası ilə əlaqələndirirlər. Ətin pərakəndə satış qiymətində də qismən inmə var. Əvvəl malı elə bir alırdı 9 manata, 9.50, indi alırıq 7.50-yə, 7-yə. Dəyişət yeni mal. Malı əvvəl alırdıq. 8-9 manata da alırdıq, 10 manata alırdıq malın ətini kiloyla. İndi neçə alırsınız? İndi alırıq 8 manata. Bazarlarda mal ətinin 1 kiloqramı 9-10, quzu əti isə 12-13 manat arasında dəyişir. Ətdəki məsələdir, bəyətən toyaca da verdi, indi məsələdir getmir. Yəni toy yoxdur, kafe işləmir, restoran işləmir, yas yeri yoxdur.